tibbi arazi bölmələrini idarə etmə birliyinin Balakən sakini 10 yaşlı Turan Mahatovun ölümü ilə bağlı açıqlama yayıb. Təbibdən Qafqaz İnfoya daxil olan məlumata görə 11 yanvar 2020-ci il tarixində saat 10:24-də 2010-cu il təvəllüdlü Mahadov Turan Turaloğlu Balakən rayon mərkəzi xəstəxanasına kəskin respirator virus infeksiyası ilə gətirilib. Xəstəyə ilkin ambulator yardım göstərildikdən sonra evə buraxılıb. 12.01.2020-ci tarixdə saat 00:05-də ağırlaşma ilə yenidən xəstəxanaya müraciət olunub. Təcili yardım şöbəsində yardım edilib. Valideynləri tərəfindən Bakıya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı tibbi ərazi bölmələrini idarə etmə birliyi araşdırma aparır. Allah rəhmət eləsin.